Olan dostlar, akşamınız xeyir olsun. Növbəti söhbətimizə başlayırıq. Bugünkü söhbətimizin mövzusu vərəsəlik hüququ və vərəsəlik hüququnda məcburi pay və imkan olsa sizə vəsiyyət tapşırığı ilə bağlı müəyyən məlumatlar verəcəyəm. Vəsiyyət tapşırığına da hüquqda leqat deyilir. Mən bundan əvvəlki söhbətlərimizdə məcburi pay hüququ haqqında demişdim və hətta bir hüquqşünas kimi öz mövqeyimi də bildirmişdim ki, mən ümumiyyətlə məcburi pay anlayışının əleyhinəyəm hüquqda. Bizim mülki məcəllədə göstərilən qaydada məcburi payın verilməsi, mən hesab edirəm ki, mülki əsaslar hüquqlarını pozur. Dostlar, bu məcburi pay anlayışı yalnız o halda meydana çıxır ki, ölən adam vəsiyyətnamə qoymuş olsun. Əgər vəsiyyətnamə varsa, mütləq məcburi pay anlayışı ortaya çıxacaq. Niyə? Çünki bu məcburi pay anlayışı adına vəsiyyətnamə qoyulmayan vərəsələrlə bağlıdır. Keçən dəfə söhbətlərimizdə dedik. Deyək ki, birinci dərəcəli vərəsə kimi ailə üzvləridir, oğul, qız, ər, arvad, ata, ana. Bunlar birinci dərəcəli növbəli vərəsələr sayılır. Ola bilsin ki, vəfat edən insan ailə üzvlərinin birinin adına vəsiyyətnamə qoyulur. Ki, mənə məxsus bütün əmlakımı oğlum Əli Vəli Əli oğluna vəsiyyət edirəm. Belə olan halda qalan deyək ki, üç oğlu varsa, bir həyat yoldaşı varsa, onda qalan dörd ailə üzvü arasında bu məcbur pay anlayışı ortalığa çıxır ki, biz də bu məcbur pay necə hesablanır bugün, onu sizə izah edəcəyik. Eşq olsun Nadiq bəy. Eşq olsun, sizə də ki, əziyyət çəkirsiniz, həyatınızı riskə qoyub gözəl işlə görürsünüz. Qənimət bəy, salam deyimizdən. Dostlar, mirasda məcburi pay nə deməkdir? Dediyim, əgər vəsiyyətnamə varsa, adına vəsiyyətnamə olmayan qalan qanun üzrə vərəsələrə məcburi pay hüququ tanınır. Bunun da həcmi vəsiyyətnamə olmasaydı, qanun üzrə vərəsələrə nə qədər pay çatacaqdırsa, o payın yarısı qədərdir bu məbləq. Aydın oldu mu? Əgər belə hesab edək ki, ölənin 10 manat pulu var, 5 uşağı var. Vəsiyyətnamə qoymasaydı, adama nə qədər düşürdü? Kərdə 2 manat. Düzdür mü? İndi vəsiyyətnamə qoyub, 10 manatın hamısını həvalə edibdi övladların birinə vəsiyyət edibdi. 4 övladına vəsiyyətnamədə heç bir pay tanımayıb. Ölən. Bayaq 2 manat düşürdüsə, indi mütləq 1 manat düşəcək. Yəni, qanun üzrə vərəsəlikdə düşənin 50%, yarısı qədər. Aydın oldu mu? Yəni, məbləq budur. Çünki bu sualla bağlı, bu məsələ ilə bağlı bir neçə sual yoldaşı da vermişdilər. Ki, məcburi pay məbləqini bizə dəqiqləşdirin. Son vaxtlar bu vəsiyyətnamə ilə bağlı böyük problemlər yaranıb. Bu məhkəmə təcrübəsində də. Ailə münasibətlərində də çox vaxt gərginlik yaradır bu məsələ. Birisi nə baş verir? Mən dedim, əvvəllər istəyirinin vaxtında bu məcburi pay anlayışı biz başqa cür idi. Qanunda yazırdılar ki, o vaxtı miras qoyandan asılı olan, yəni onu saxlamaq vəzifəsi olan birinci qrup əlillərdir, ehtiyacı olan vətəndaşlardır, körpə uşaqlardır və s. və pensionerlərdir, pensiyaslardır. Bunlara məcburi pay haqqı tanınırdı. Amma indi qanun elə yazır ki, sağlam ailə üzvləri də mütləq məcburi pay hüququn əsaslanıb, əmlakdan pay alırlar. Həmin o qanun normal deyək ki, qanun üzrə vərəsəlikdə çatası deyirəm ki, payın 50% bu dəfə düşəcəkdir. O 50% kifayət edir ki, öz mülkiyyət hüququnu rəsmiləşdirsin və başlasın bacısı ilə, qardaşı ilə, atası ilə, anası ilə mal üstündə müharibə aparmaq. Çünki orada artıq paylı mülkiyyət əmələ gəlir. Paylı mülkiyyətində qaydası belədir ki, paylı mülkiyyət üzvlərinin razılığı olmadan
satabilmişsen, ciro koyabilmişsen vesaire vesaire böyle problemler yaranır. Ona göre de ben kesin defa dedim, yaxşı olar ki bizim qanun verildi, bu barada düşünün, mülkiyyətinin, mülkiyyət hüquqlarının tam öz iradəsinə uyğun həyata keçirilməsi üçün bu məcburi pay anlayışında mütləq dəyişiklik olunmalıdır. Məcburi payın həcmi müəyyənləşdirilərsən dostlar, miras əmlakı kütləyə daxil olan bütün əmlaklar hesablan nəzərə alınmalı. Yəni bu vəsiyyətnamə ilə verilən hər hansı övladı deyək ki, verilən əmlak da daxil olmaqla, eləcə də vəsiyyət tapşırığı varsa, hətta qoşlar və s. varsa, bütün bunlar hamısı hesablanır əvvəl, o məcburi pay müəyyənləşdirilir, məcburi pay ayrılandan sonra adına vəsiyyətnamə qoyulan adamın əmlakı verilir və hər bir adam da aldığı paya uyğun ölənin borcları varsa, o borcların da qaytarılmasında iştirak eləməlidir. Bəzən belə olur ki, miras qoyan sağlığında vərəsələrinə hər hansı birinə konkret bir şey verir və əvvəldən də razılaşırlar ki, bu miras əmlaka daxil olacaq. Bu belə münasibətlər adətən notarial qaydada təsdiqlənmiş müqavilə olmalıdır və yaxud da ən azı bunu varislər bilməlidirlər. Nə deməkdir bu? Deyək ki, mən ölüm ayağındayam və yaxud da sağlam olduğum vaxtda bir maşınım vardı, vermişəm övladlarımın birinə, sağlığına ki, bu maşını mən sənə verirəm. Gələcəkdə ölüb eləsəm, bunu sən o məcburi payına hesablayacaqsan. Ona görə də belə olan hallarda miras vərəsəlik açılanda o məcburi pay hüququ olan adam nə alıbsa əvvəldən miras qoyanın sağlığında, onu da o məcburi paya daxil eləməlidir ki, ədalət pozulmasın, mizan tərəzi pozulmasın. Başqa bir sual belədir ki, vəsiyyət tapşırığından imtahanın nəticələri ilə bağlı bizə məlumat verin. Mən indi vəsiyyət tapşırığı ilə bağlı əlavə danışacağım. Bəzən ölən şəxs istər fiziki, istər hüquqi şəxslərin xeyrinə müəyyən vəsiyyət tapşırıqları verə bilər. Nə deməkdir vəsiyyət tapşırığı? Leqat deyilir bunun hüquqi dildə. Bu vəsiyyət tapşırığı kiminsə xeyrinə hər hansı malın verilməsi, işin görülməsi və s. Yəni, ölən öz vərəsələrinə tapşırır ki, məsələn, mən öləndən sonra filan əmlak verirsən filan kəsə, filan kəsə filan iş görürsün və ya da filan kəsə ömür boyu mənim filan otağımda saxlansın və s. Belə tapşırıqlar bəzən məcburi pay hüququ olan adama da verilə bilər. Məsələn, vəsiyyətləmə qoyulub əli adlı övladın adına. Amma vəli, deyək ki, müəyyən məsələlərdə qabiliyyətlidir, atasa bilir ki, ona tapşırmaq lazımdır, bu vəsiyyət tapşırığını. Bəzən o vəsiyyət tapşırığını alan adamı üçüncü şəxslər kimi xeyrinə işlər görülməlidir, onlar o vəsiyyət tapşırığına imtina edə bilərlər. Onda necə olur? O vəsiyyət tapşırığına imtina olanda ortada qalan əmlak, onun taliyi necə olur? Dostlar, istər məcburi pay hüquq olan adam öz payına imtina edəndə, İstəyərsə də bu vəsiyyət tapşırığından, onun qəbulundan imtina edilən vətəndaş olarsa, ortada qalan əmlak başqa məcburi pay hüququ olan adamların əmlakını artırmaz. Onlara da bölünməz. O mütləq adına vəsiyyətnamə qoyulan vərəsiyə çatacaq. Aydındır mı? Deyək ki, miras əmlakdan mənim məcburi pay almaq hüququum var. Mənlə bərabər də başqa 4 qardaşımızın məcburi pay hüququ var burada. Əgər mən imtina edirsəmsə, 5-ci bir qardaşımız var idi ki, onun adına vəsiyyətnamə qoyulubdur. İmtina edilən bütün əmlaklar həmin o qardaşımıza adına vəsiyyətnamə qoyulana tutacaqdır. Məsəl üçün deyir, bir evim var, vəsiyyət elədim ki, hamısını yetimlər evinə bağışlayıram. O evdən kiməsə bay düşürmür. Bəli, əgər sizin bir eviniz varsa, onu da yetimlər evinə bağışlayırsınızsa, əgər sizin başqa vərəsələriniz varsa, misal üçün, deyək ki, birinci dərəcəli vərəsələrdən uşağınız var, həyat yoldaşınız var. O ev qanunda əsli vəsiyyətnamə qoymasaydınız, bölünəndə hərəsindən nə qədər pay düşürdürsə, misal üçün, mən onu pul məbləğinə deyəcəm, aydın olsun deyə, deyək ki, vəsiyyətnamə qoymasaydınız, ev bölünəcəkdir iki yerə, qiymətdə 100 mindir, hərəsində 50 min düşəcəkdir, düzdürmü? İndi vəsiyyətləmə qoymuşsunuz deyə uşaq evinə.
Bu dəfə onlara hər hansı 50 min yox, 25 min düşəcəkdir. Yəni 25 min manat məbləğində miras əmlakı düşəcəkdir. Bəs bunu necə eləsinlər? Bir dənə evdir. Onda olan hüququ var ki, versinlər məhkəməyə, həmin evi məcbur satışa çıxarsınlar, oradan öz paylarını tələb edib alsınlar. Və belə halda da əgər sübut olunsa ki, miras qoyanın siz ölənə qədər o həmin varis sizlə yaşayıbdır, evi almaqda da üstünlük hüququ var. Ki uşaq evinə evin dəyəri də ödənilə bilər həmin varis tərəfindən. Amma istənilən halda siz vərəsələrinizə pay çatacaqdır. Bəzən də belə ola bilər ki, vəsiyyətləmə var. Amma vəsiyyətləməklə adam hesablayır ki, elə məcbur pay alsaydı, ondan daha çox olacaqdı. Fikrimi satır və diqqətlə fikir verin. Deyək ki, atanın 100 min manatı malı var. İki oğluna vəsiyyət eləyibdir. Necə vəsiyyət eləyib? Yazıbdır ki, məsələn, bu oğlanların hər birinə malından 15 min manat pul ayırsın. Halbuki 100 min manatı maldır. 5 yerə bölünsəydi bu qanunlu qaydada, elə 20 min çatacaqdı, elədir. Amma indi vəsiyyətnamədə 15 min yazılır. Əgər varis sübut eləsə ki, yox, məcbur pay alasaydı daha çox ala bilərdi. Onda o çatışmayan fərq ki var, vəsiyyətnamədə göstərilən məbləğindən məcbur pay hüququ arasındakı fərqi. Onu da qalan ümumi əmlak hesabına tələb eləyib öz payını artırmaq hüququ var. Dostlar, vərəsəli ilə bağlı əvvəlki söhbətlərimdə mən vərəsəli hüququndan məhrum etmə ilə bağlı demişdim. Ləyaqətsiz vərəsə elan olunma ilə bağlı demişdim və demişdim ki, əgər hər hansı bir varis sağlığında vəsiyyət qoyana qarşı əxlaq hərəkət edərsə, cinayət törədərsə, onu saxlamaqla bağlı öz vəzifələrini icra eləməzsə və yaxud da o ölünməmişdən qabaq və onun ölümündən sonra vəsiyyətnamə ilə miras əmlakda ya öz payının ya bir başqasının payını artırıb azaldırmasının istiqamətində qanunsuz addımlar atarsa, belə adamlar ləyaqətsiz vərəsə elan oluna bilərlər və bu da baş verməlidir. Miras açılan gündən 5 il müddətində, bunun iddia müddəti 5 ildir. Dostlar, məcburi pay almaq hüququ o demək deyil ki, mütləq hamı məcburi pay ala bilər. Qanun burada da məcburi pay hüququndan məhrum edilmə adlı bir institut müəyyənləşdiribdir. Mən keçən söhbətlərimizdə dedim, bəzi məsələlər var ki, bizim mentalitetimizə, milli adət-ənənəmizə, əxlaqımıza, dinimizə uyğun deyil. Biz onu eləyə bilmirik. Biri də budur, məcburi pay almaq hüququndan məhrum edilmək. Məsələ burasındadır ki, ləyaqətsiz vərəsə elan etmə və vərəsəli hüququna məhrum etmə. Bu, miras qoyan ölümündən sonra, miras açılandan sonra baş verən hadisədir. Deyək ki, ləyaqətsiz vərəsə elan etmə, adam ölübdür, onun ölümündən bir il sonra müəyyən edilib ki, varislərindən kimsə ona qarşı tərbiyəsiz eləyib, əxlaqsızlıq eləyib, qanunsuzluq eləyib və s. Və yaxud da vəsiyyətnamənin məzmununu saxtalaşdırıb, saxta sənət verib, nə edibdir? Onda başqa vərəsələr tərəfindən iddia qaldırılır ki, bu adam ləyaqətsiz vərəsə elan olunsun. Amma bu məcburi pay almaq hüququ biraz fərqlidir. Burada miras qoyan öz sağlığında gərək verən məhkəməyə o varislərindən kimisə məcburi pay almaq hüququna məhrum eləyə həmin əsaslardır. Yəni, hansı əsaslarla ki, qanun deyir, adam ləyaqətsiz vərəsə elan oluna bilər, hansı əsaslarla ki, adam vərəsəli hüququndan məhrum edilə bilər, eyni əsas, hüquq əsaslarla da, yəni, bayaq dedim, bir də təkrar edeyim, əgər vərəsə qoyana qarşı qanun sərəkət edibsə, əxlaq sərəkət edibsə, onu saxlama vəzifələrinin layiqində yerini yetirməyibsə və onun iradəsini saxtalaşdırmaq, miras əmlakda özünün və ya bir başqasının payını azaltmaq, artırmaq istiqamətində qanunsuz hərəkətlər eləyibsə, onda miras qoyanın ixtiyarı var ki, versin sağlığında məhkəməyə bu adamın məcburi pay hüququndan da məhrum eləsin. Niyə mən deyirəm, bu bizim mentalitetimizə uyğun deyil? Bilirsiniz, həyat çətindir, təsəvvür edin ki, mən yaşlaşmışam, 3 oğlum var, 2 qızım var. İndi olanlarımın biri pis hərəkət eləyibdir. Mən gətirəm, uşaqla üzbəz olam ki, yox, bunu mən məhrum eləyirəm.
məcbur payı uyğunluq. Olmaz mı ki, bu qanun elə yaza ki, bu yazıq insanlar bir-biri ilə məhkəmədə üzrə gəlməyələr, xətr-hörmət aradan qaldırılıb götürülməyə, sən dəyərlərimi tapdalanmaya. Olmaz mı, olar? Qanun vericim eləməlidir. Mən dediyim kimi, bu məcburi pay hüququ yalnız və yalnız birinci qrup, laf olsun əlillər hamısına, birinci, ikinci qrup əlillərə, pensiyacılara və miras qoyanın doğudan uşaqları. Bunlar hə, məcburi pay hüququna malik olsunlar. Bunun üçün də məhkəmə ehtiyac yoxdur. Yoxsa sağlam adam nəyə görə mənim övladım heç sağlam kişilərdir? Niyə mən onlara əmlak qoymalıyam? Niyə? Niyə mənim əmlakımdan istifadə eləməlidir? Deyək ki, oğlumun biri qumarbazdır. Allah uzaq eləsin. Bilirəm ki, əmdaş qalsın ona, la bu məcburi pay kimi nə qarı qalsın, qumara qoyacaq, əmdaş dərdən gedirdi, ailəsindən salacaq problemi. Həmən niyə məhkəmə verib, qumarbaz oğlumun məhkəmədə təkməlliyəm, subut eləməliyəm ki, baxın, ha, mənim oğlum qumarbazdır, mənim oğlum narkomandır, mənim oğlum alkoqolikdir, onun mən biraz məcburi pay hüququdan məhrum etmək istəyirəm. Niyə? Qanun niyə vətəndaşı öz övladının üzrə qoymalıdır ki? Fikrim satıbmı? Nə demək istədiyim yəqin ki, sizə aydın olur. Bunu qanun elə nizamlaya bilər ki, bunun üçün böyük imkan var, şərait var. Sadəcə olaraq, dediyim kimi, qalır bir dənə o məcburi pay hüququnun subyektlərinin dəqiqləşdirilməsi. Tünzarlar xanım yazdı ki, bazı qardaşlarının razılığı ilə miras bir oğla çatıbsa, sonradan digərləri haqqını tələb edə bilərmi? Digərləri yəni kim? Bazı qardaşlar hamısı vaxtında miras əmləkdən ailə üzvlərindən birinin, varislərdən birinin xeyrindən imtina ediblərsə, bunun da şey bitmiş sayılır. Bu məsələ yalnız o halda qızım mübahisələndirilə bilər ki, o imtina eləyən varis qərarədə verib məhkəməyə bu imtinanın onun iradəsinə uyğun olmadığını sübut eləsin, mübahisələndirsin. Ki məni qorxdular, mənə aldatdılar, baskı yaptılar və s. və s. mən buna görə bunu elədim. Başqa heç bir halda həmin əmlak o varisdən alınla bilməz qızım. Tələb edilə bilməz. Yox, əgər sualdan belə başa düşdüm ki, bir neçə deyək ki, bazı qardaş, bir qardaşın, bir bazının xeyrinə imtina ediblər, amma kənarda qalan bazı qardaşların bundan xəbəri yoxdur. Əgər belə bir şey varsa, təbii ki, imtina edən yalnız öz payından imtina edib. Qızım, ancaq öz payından imtina edib. İmtina eləməyən də gəlib öz payını təbii ki, tələb etmək hüququ var. Deməli, vəsiyyət tapşırıq, mən dedim ki, ölən adam vəsiyyət tapşırıq da qoya bilər, vəsiyyətlə mənim bir yerdə. Vəsiyyət tapşırıqların prezbəti nə ola bilər? Maldır, müşdür, müəyyən işləri görülməsi və s. yazıb vəsiyyətləmədə ölən adam, vəsiyyətləmədə yaza bilər bu şeylərin hamısını ki, kiməsə nəsə verilsin, nəsə hansısa iş görülsün və s. Dostlar, xüsusi bir məsələni istəyirəm burada çatdıram nəzərinizə. Ola bilsin ki, miras qoyan vəsiyyətnaməsində son bir ildə, yəni ölənə qədər son bir ildə onunla yaşayan hər hansı bir ailə üzvünə, hər hansı bir şəxsə istifadə elədiyi otaqdan daimi istifadə hüququ versin. Vəsiyyət tapşırıq olaraq. Misal üçün, desin ki, mən bütün malımı, mülkümü vəsiyyətləmə yazsın ki, oğlum Əliyev Əliyə vəsiyyət eləyirəm. Eyni zamanda ona da tapşırıram ki, qızım Fatmanisədən, Zeynəbdən yaşadığı evdən daimi istifadə hüququnu təmin eləsin. O otaqda verirəm onun daimi istifadəsini. Belə olan halda həmin o vəsiyyət tapşırığı alan ki var, deyək ki, qız, övlad, başqa bir vətəndaş, hətta qonşuya da tanımadı, qohum olmayan bir adama da bunu elə bilərlər. Həmin otaqdan istifadə hüququnu verə bilərlər, amma qanun deyək ki, vəsiyyət qoyandan son birində yaşayan ailə üzvlərindən olanda bu qanun tətbiq olunur. Və belə olan halda biləsiniz ki, o istifadə hüququ, o otaqdan istifadə hüququ şəxsən o vərəsənin özünə aiddir, o şəxsin özünə aiddir, o istifadə hüququ vərəsəyilin keçməz. Aydındır mı? Deyək ki, vəsiyyət eləyənə, misal ki, bir xadimə xidmət edib. Uzun müddət yaşayıb ki, evdə xidmət edibdir, ona bir otaq darmışdılar. Adam öləndə yazıbdır ki, ay oğlum,
bütün malı mülkünü verirəm sənə, amma xadimə də həmin otaqda ömürlük yaşamaq hüququna malikdir. O hüquq yalnız o xadimənin özünə aiddir. Vəsiyyətnamədə adı göstərilən adama aiddir. O hüquq istifadə hüququ. Keçməz vəsiyyətnamə ilə onun övladlarını. Aydındır mı? Bu bir, ikincisi də əgər həmin ev üzərində, həmin mal mülk üzərində yeni mülk kəsdən mənə gələcəksə, deyək ki, məsələn, atamdan mənə qalmışdı bir böyük mülk, onun bir otağında da hər hansı, deyək ki, Səkənə bacımız ömürlü istifadəyə qonu malikdir. Mən də onu da yerləşdirmişəm. Evi mən satanda o istifadə hüququ da keçir növbəti mülkiyyətçinə, onu olduğu kimi qəbul edir. Yəni, onu oradan çıxada bilməz. Aydındır mı? Çıxartmaq yalnız mülkü məcəllərinin 228-ci maddəsində onların kompensasiya vermək yolu ilə çıxarda bilərsən, əks halda o otaqdan istifadə saxlanılacaq. Mən bunu niyə xüsusi belə istədim, izə eləyəm, xırdaləyəm bu şeyi? Dostlar, əziz həmətənlər, həyat o qədər mürəkkəbdir ki, bəzən biz öləndən sonra ən yaxınlarımız arasında da bu mübahisələr düşür və ən çox mənim tədbirdə rast gəldiyim bir halı istəyirəm burada sizə deyəm, deyinən bu barədə kimin ailəsində bile problem var, nəzərə alsın. Ata yaşdaşıbdır, buna baxmayaraq həyat yoldaşını 5-6 bindən qabaq itiribdir. İstənilən kişiyə qadın, istənilən qadına kişi lazımdır. Bizim dinimiz deyir ki, imkanınız varsa kişiləri və qadınları suba və dul saxlamayın, mütləq onları evləndirin. Burada mən bütün ailələrə səslənirəm, əziz dostlar. Əgər ananız vəfat edibsə, çalışın ki, atanızı mütləq evləndirəsiniz. Mütləq. Burada ayıb heç nə yoxdur. Onu evləndirməməyindən atanızın ömrünü qısaldırsınız. Həyatını cəhənnəmə döndərirsiniz. Və təcrübədə çox da olur ki, adam evlənir, həyat yoldaşı ölübdür, adam evlənibdir. 5 ildir, 6 ildir ona bir qadın sədaqətlə qulluq edir. Heç ondan nikah da kəsdirməyib. Sadə bir dini nikahla yaşayırlar. Məsələn, mən əksər ailələr görmüşəm ki, çox şükür olsun Allaha, ataları öləndən sonra bu qadınları evdən çıxartmayıblar. Əksinə, doğma analar kimi qəbul ediblər. Hətta mən elə ailələr görmüşəm ki, bütün malı, mülkü dərhal rəsmiləşdiriblər o qadının adını. Ki, sən bizim atamıza qulluq eləmişsən, baxmışsan ömrün son vaxtlarında, sən bizə analıq eləmişsən, mal mülk səninkidir, biz ata ocağı kimi, bir ana kimi sənin yana gələcəyik. Başqa mən hallar görmüşəm ki, belə qadınlar həmin evin müəyyən bir hissəsində yerləşdiriliblər, ömürlük çox rahatlıqla yaşayırlar. Üçüncü hal, mən rast gəlmişəm ki, belə qadınlara dərhal ev alıblar başqa yerdə, qadın özü istəməyib ki, o evdə qalsın, amma onu da əli boş qoymayıblar. Başqa yerdə ona ev alıblar, çox böyük təmtərə xörmət izzətləndə çıxarıblar. Amma təcrübədə çox az da olsa rast gəlinən belə hallar da olur ki, ata ölən kimi bu tip qadınları bəzi nankor insanlar və övladlar əli boş evdən qovmağa çalışırlar. Həzrə vətənlər, mən atalarımıza, kişilərə səslənirəm. Belə hallar olmasın deyə ölməmişdən qabaq vəsiyyət tapşırığı qoyun, vəsiyyətnamə yazın və övladlarınıza tapşırın. Vəsiyyət tapşırığı olaraq o qadınlar ömürlük olaraq hər hansı bir otaqda yaşamaq hüququ əldə edirlər. Ona o hüququ siz verirsiniz vəsiyyət tapşırığı ilə. Ki, ölümünüzdən sonra sizə baxan o cəfakeş qadın əziyyətlər çəkməz. Çünki bu qanun tələbidir. Və yeri gəlmişdən onu deyim ki, həmin o tip otaqlar satıra bilməz. Yəni, o yalnız hansısa vərəsənin, kiminsə, hansısa şəxsin şəxsi istifadəsi üçün vəsiyyət tapşırığı verilibdir. O tip evlər satıla bilməz, öz gəncləşdirilə bilməz. Ola bilsin ki, miras məcbur pay hüquq olan adam həm də vəsiyyət tapşırığı alsın. Diqqətdən fikir verin. Deyək ki, 5 qardaşdır, o 5 qardaşdan birinin adına vəsiyyətləmə qoyulub, 4-ü isə məcburi pay hüquna malikdir. Amma vəsiyyətnamədə ata yazıb ki, o məcburi pay hüquna malik olan oğlanların birinə bir maşın verilsin. Həm də. Vəsiyyət tapşırığı alan odur. Övladların biridir.
kişi verin. Çünkü maaşın verilsin ona. Belli olan halda o hem mecburi pay hukuku var, hem de vəsiyyət tapşırığı almaq hüququ var qardaşlardan birinin. O deməli öz hüququndan imtina edəndə, o maşından imtina edəndə bayaq dedim, başqa məcburi pay hüququ olan qardaşlara yox, xərəsələrə yox, adına vəsiyyətnamə qoyulana qalacaq həmin mal mülk. Və vəsiyyət tapşırığını icra edən qardaş ona çatan əmlak məbləğində o tapşırığı icra etməlidir. Sən ola bilsin ki, qardaşların birinin adına ata yazsın ki, 100 min əmlak çatsın ona və yaxud da filan ev, mülk ad olaraq çatsın, vəsiyyət edirəm filan övladıma. Eyni zamanda da tapşırsın ki, bir filan kəsə də 20 min manatlıq oradan pay verilsin. Əgər o evin qiyməti 20 min manat deyilsə, onda o vəsiyyət tapşırığının icrası tapşırılan adam ki var, varislərdən biri. Onu yalnız özünə çatan əmlak həcmində icra edə bilər. Vəsiyyət tapşırıq alan adamlar da 3 il müddətində onu tələb edə bilərlər. Deyək ki, vətəndaş sabah məlumat alır ki, vəsiyyət tapşırığı qoyulubdur, ona hər hansı bir vəsiyyət tapşırığı ilə mal verilməlidir. 3 il müddətində də onun iddia müddəti var, tələb edib vəsiyyətlərdən ala bilər. Vəsiyyət deməli tapşırığını alan onu qəbul etmədən imtina edibsə, vəsiyyət tapşırığının icrasının həvalə olunduğu vərəsə onu icra etmək vəzifəsindən azad edilir. Yəni, deyək ki, vəsiyyətnamədə yazılıbdır ki, mən qonşuda kiməsə nəsə verməliyəm. Mənim adı vəzifəmdir. Buna deyirlər vəsiyyət tapşırığını icra eləyən. Vəsiyyət tapşırığını alan isə qonşuda yaşayan bir, deyək ki, Fatmə Nəsə xaladır. O imtina eləsə çıxıb, bana sağ ol, mənə lazım deyil, onda mən də o vəzifənin icrasından azad oluram. Dostlar, bir de elə vəsiyyət tapşırıqları var ki, ümumi xarakterlidir, ictimai əhəmiyyətlidir. Deyək ki, həm əmlak qaydası formasında, həm də qeyri-əmlak formasında müəyyən vəsiyyət tapşırığı verilə bilər. Misal üçün, mənim əmlakımdan kəndim filan filan kənd yolları təmir edilsin. Filan məktəbə, filan yetimlər evinə filan şey verilsin. Bunu da həmin təşkilatlar məlumat olanda ki, kiminsə vəsiyyətnaməsi ilə belə bir vəsiyyət tapşırığı var onlara çatmalıdır. Onlar da bunu məhkəmə qaydasında tələb etmək hüquqlarına malikdirlər. Buna deyilər ümumi faydalı məqsədlər üçün hərəkətlərin icrasının tələb olunması varislərdən. Bəzən həyat belə də mürəkkəbdir. İnsanlar tamah üstələyir, ya şeytan yoldan çıxardır, vəsiyyətnamə olurlar. O vəsiyyət tapşırığının icrasından yayınmağa çalışırlar. Onun üçün dövlət bu məsələdə də imkan verir ki, verib məhkəməyə o vəsiyyət tapşırığı ilə kimə nə satırsa, hansı idarəyə, hansı şəxsə nə satırsa onu tələb eləsin. Əziz vətənlər, Quran-ı Kərimdə Allah Teala bizə buyurur ki, vədlərinizi mütləq yerinə yetirin. Vədlərinizi mütləq yerinə yetirin. Eləcə də vəsiyyətnamə qoyanların vəsiyyətinə əməl edilməsi bizim dinimizin tələbidir. Həm də olduğu kimi icra olunması bizim dinimizin tələbidir. Hərçənd mən yeri gəldikcə sizə bizim bəzi qanunlarımızın İslam dininə zidd olduğu və kafir qanunları olduğunu izah edəcəyəm. Yeri gəlmişkən elə indi imkan varsa bunu mən çatdırmaq istəyirəm nəzərinizə ki, vətəndaşlarımız bilsinlər. Vəsiyyətnamə, vəsiyyət ölənin son arzu, son istəyidir. Ona hamımızın düzgün olduğu kimi əməl etməsi də bizim hamımızın müqəddəs vəzifəsidir. Həm qanun qarşısında, həm də Allah qarşısında. Ona görə də əziz vətəndaşlar, heç bir vaxt mal, mülk, eşqi bizi doğru yoldan saptırmamalıdır. Heç bir vaxt malı olan hərislik, nə bilim, şöhrəti olan hərislik başqalarının haqqını yemək üçün bizi yönləndirməməlidir. Biz şeytana əsir olmamalıyıq. Şeytanı biz əsir almalıyıq. Şeytanı biz buxovlamalıyıq. Şeytan bizi buxovlamamalıdır. Hansısa çirkin yollara. Ona görə də yaxşı olar ki, bu vərəsəliklə bağlı məsələlərdə vəsiyyətnamə qoyanın iradəsini olduğu kimi icra etməyə çalışaq.
Təbii ki, bu zaman biz onsuz heç bir ziyan çəkəsi deyilik. Çünki bu məsələ miras qoyan hüquqları ilə bağlıdır və onun bütün vəzifələri, öhdəlikləri də ondan qalan əmlakın həcminə uyğun olaraq bizim tərəfimizdən icra olunacaqdır. Yəni, əgər miras qoyanın müəyyən borçları varsa, ilk növbədə vərəsələr onlara çatan əmlak həcmində o borcları geri qaytarmalıdırlar. Ondan sonra vəsiyyət tapşırıqları icra olunmalıdır. Ondan sonra qalan əmlakı nüqsanlıqla mənimsəyə bilərlər. Yəni, demək istəyirəm ki, istənilən halda vərəsələr ziyan çəkəsi deyillər. Ona görə də ya az ya çox kimə nə düşəcəksə, varis olaraq onunla kifayətlənmək lazımdır. Və Quran-ı Kərimdə Allahın bizdən tələb etdiyi qaydada biz bu işləri eləməliyik. Allahın tələb etdiyi də bizim qanunlarımızda, indi vərəsələrlə bağlı qanunlara tam uyğundur. Oldu dostlar, mən sizi bir daha salamlayıram. Sizi Allah'a tapşıracağım. Allah hamınızı qorusun. Allah Azərbaycanımızı qorusun ki, növbəti görüşlərimizdə bir daha biz görüşə bilər, söhbət eləyə bilər. Sizə belə əlim yanınızda olan, daha vacib bildiyiniz başqa mövzular varsa, onu da burada yaza da bilərsiniz buradan da. Mənim messengerimə yaza bilərsiniz. WhatsApp-la və s. istədiyiniz üsulla suallarınızı mənə çatdıra bilərsiniz. Mən imkanım daxilində çalışacağam ki, o suallara cavab verim. Xüsusilə də. Deyəsəm bu yeni başağıya. Sağ tərəfdə bir baxın. Calxanhüquq.com. Calxanhüquq.com mənim hüquq saytımdır. Qurbanmammadov.com da siyasi saytdır. Orada ayrı-ayrı məqalələr yayıram. Həm öz məqalələrimi, həm də Azərbaycan mətbuatında internetdə gedən ayrı-ayrı müstəqil müəlliflərin faydalı bildiyim yazılarını orada yayıram. Orada çoxlu həm də videolar yaymışam. Xüsusilə də Calxanhüquq.com-a girirsiniz. Orada sual-cavab bölməsində ora daxil olub istədiyiniz sualı verirsiniz. 48 saat müddətində mən onları cavablandırıram. Bir də görsəl bölməsi var o Calxanhüquq.com saytında. O görsəl deməli bölməsində də siz elə gözəl videolara rast gələcəksiniz ki, heç yerdə onları görməmisiniz. Çünki o videolar yalnız mənə məxsusdur. Hələlik Allah manında. Sağlıqla qalın. Sağ olun.